63 diyor Hamza Dinlik'te. İkinci muhalefet. Ben ikinci muhalefet. Bunların içerisinden ben seçtim en imkansız Süleyman. Kundurstan kesimesinde yaşıyor. En imkansızı. Biz onu geçmişte. Yüzü bela. Bir de onun evinin açılışını siz burada olanda da evinin bugünlerde onun evini açılışlayacağı, gireceğim, gideceği. İnşallah. İnşallah. Devlet edecek. Devlet edecek. Yani siz tesevvür edin ki Allah'a hamdolsun, sağ olsun. Adamın yaxşı olanlarının bir adını orada bilecek. Bir üç nöfer de bana kömeği verdiler. Yani bu faktik olarak hiçbir belə də imkan əvvəlcə nəzərdə tutulmuş zahmətində şəhid ailəsinə ev tikmək üçün imkan yox. Yox. Yox, maaş ona şey ayrı olur. Ancaq mən fikirləşdim, dedim ki, yox, mən bunu necə olursa gərəkli forma təşkil edeyim. Heç olmasa dövlətin yükünü azaldığımda bir nəfərə də mən kömək edeyim. Və kömək elədik. Kömək elədik, yaxşı da qəşək özünün bəyəndiyi formada da dörd otaqlı ev tikmişik. Ama bak, insanlar burada yığışırlar, axışırlar, ne kadar insanlar, biz buna çok çok sevinirik ve hayatlar size sonsuz teşekkür ederim. Çok sağ olun, işinizin üstünde de hemşe böyledir. Aynı zamanda Rəhim Bəyənin bir yerdə. Bəli, elə mən Rəhim Bəyənə gəlirdim. Rəhim Bəyənin dostumdur, kardeşimdir. Yani bana hamı bilir ki, Rəhim Bəyənin biz kardeşimdir. Ona mən həmişə, hər yerdə onu qeyd eləmişəm, onu hamı da bilir ki, yani döyüşçümüzdür, döyüşüktür, canım qoyubdur. Necə deyirlər. Mən ondan çox şey gözləyirəm, onun təcrübəsindən ki, çünki Rəhim Bəy işi elədi ki, Rəhim Bəy hər saat ortalıqda ola bilmir. İşi ilə əlaqədar biz keçən dəfə də dedik. O da hələ bir təyər onu bir mavin kimi saxladıq ki, çoxmasa qalsın, ümumiyyətlə istəmirdi. Yəni, onsuz da köməyini edir həmişə. Amma Rəhim Bəyin təcrübəsi çoxdur. Mən çox xahiş edirəm Rəhim Bəy, sizdən də ki, Xayar xanıma köməkliyi edin. Yəni, yanında olun. Yani her bir şey, her bir halda hanım. Yani siz beylerden çok şey asılıdır ki, siz gerek ona organet verirsiniz. Yani o da işlesin, şükür olsun Allah'a ki, o da ki bizi sevindirir. Ne kadar sıralarımız genişlenir, üzvlerimiz artır. Biz Akif Məlimlə həmişə oturup söhbət edirik. Hakikaten de bu bize çok həddindən artık bizi sevindirir ki, bizim Ağdam kimi, Ağdam. Bu bura bizim torpağımızdır, bura bizim vətənimizdir. Ağdamın adı həmişə yuxarıda olur. Ben Xayala xanıma da demişim. Biz istəyirik ki, Ağdamın adı hər bir işdə yuxarıda olsun. Hər bir zaman təşkilatımızda, Qarabağ Zatı Təşkilatı olaraq hər bir zaman yuxarıda olsun. Eyni zamanda başqa-başqa işlər, Ağdamlılar öndə olur. Ağdamlılar bəyatları qardaşımız dedi, üzr istəyirəm, mən rayon seçkili yerəmirəm. Amma 6000 şəhid veriblər. 6000 şəhid veriblər. Nə qədər qazısı var, nə qədər evi uçulanı dağılır. Ağdam yerlə bir olur, Ağdam yoxdur. Ağdamın bir dənə meçidi var. Mənim evim yerlə birdir, mən bu saat baxıram ürəyimi, getdim çıxdım ora, baxa bilmirəm. Adamın yaşadığı, istəyir, hamımız istəyirik qayda ora. Ürəyimiz para-paradır. Nə qədər oğullarımı can qoydular orada. Yəni, üzr istəyirəm, bunu mən nətər için bir yana-yana, mən rəsmiyyətdən də çıxıram biraz, amma sözümü çatdırmaqda məqsədim budur ki, yəni, Ağdam üçün həqiqətən Ağdamlılar işləməlidir. Canla başla bir-birinə kömək eləməlidir. Eyni zamanda Tural qardaşımın. Tural kardeşim, yani ben çok istedim ki biz seni seçmişik, burada seni mabin, Xayala Hanım'ın mabini olarak seni seçmişik. Yani eşidirik, yerleşirsen, vuruşursan Allah kömeğiniz olsun. Ben çok istedim ki daha sık şekilde, görkem şekilde. Yani bizim təşkilatın, ben keçen defa söhbət düşəndə, seçiləndə Xayala Hanım dedim de, üzr istedim, kim bizdə yaxşı mənada özünü doğrulsa, göstərsə, həqiqətən görsək ki, bu vətənpərvərdir, çalışır, təşkilatı qabağa aparır, onlar işləyəcəklər, başımızın üstündə yerləri var. Mən keçən dəfə Xayala xanıma da deyim. Əgər kimliyindən asılı olun, fərq eləməz Rəhim bəy olsun, Xayala xanım olsun, Necət Gəray bəy olsun, bizdə işləyənlər işləyir, iş görənlər işləyir. Yəni, hərəkət eləyənlər işləyir. Mən çox-çox xahiş edirəm sizdən ki, əl-ələ vermək lazımdır. Hamı bilir. Mən sənin qatını çox istəyirəm. Özün də bilirsən ki, yəni həqiqətən də yəni aramızda nətər münasibət var, elimizə getmişik, gəlmişik, çörək kəsmişik, hər bir şeydə qaydasındır. Amma mən çox istəyirəm ki, daha şəkildə, Rəhim bəy, siz təcrübənizdə
O da cavandır. Ama istese işleyer, yani bile hareket eder. Xayala Hanım'a kömək edin. Yani her bir şeyi Xayala Hanım'ın üstüne de yıkmayan. Çünkü biz kesen defa təkid edin, olmurdu. Ben bunun sözümü burada tamamlayıram bu sözümü. Yani ki, təşkilatın məramı bizim vəhdətimiz, birliyimiz, dövlətçiliyimizdir. Yani bunu saxlam. Bu belə. O biri məsələyə keçəndə. Bizim bu layihə üzvəki biz bura gəlmişik, deyirik bu evi dağılanlar, uçanlar, hamımızın evi dağılır. Baba bu kişi mənim Ağdamda qonşumdur. Həmən bu Cəfərov Əlvan. Mənim Ağdamda qonşumdur, yəni bir məktəbi sınıfda oxumuşum. Onun evlərinə nətər bombanın düşməyi, darmadan iki mərtəbə evin nətər olmağı, atasının, anasının nə günə düşməyi, özünün yerdə qalmağı, Bakıya çatdırılmağı, hələ bir qardaşı da rəhmətə getdi ona. Allah cəmi ölənlərinizə rəhmət etsin. Yəni, hətta onu dəfin eləyə bilməmək söhbəti ki, ermənilər hər tərəfdən tökürlər, dəfin eləmək mümkündür. Həmən abidənin özündə. Bomba göydən elə tökür ki, nədir? Biz bunların hamımız burada oturanlar yaralıyıq. Yəni, yaramız var. Yüreğimiz də qanamlıyıq. Amma məqsədimiz budur ki, inşallah, şükür Allaha, bu günləri dövlətimiz, Ali Baş Komandan, ordumuz, bax, belə oğlanlar, canını qoyan oğlanlar, ondan sonra şəhidlər, vuruşanlar, can qoyan oğlanlar birləşdi və Qarabağımız azad olubdu. Şükür olsun Allaha. Biraz səsi qalıbdır, biz axıracan da inşallah onu yəni azad edəcəyik. Az bir şey qalıb Allahın köməkliyi. Sadəcə və sadəcə bu günləri bizim istəyimiz nədir? Biz istəyə olaq, bax bu şəhid valideynləri burada eləşirlər. Mən o Qarabağ müharibəsində bütün bu cəhbə boyunda özüm nümayəndə seçilmişdim, yəni bütün cəhbə ətrafında olmuşam, şəhid ailələri hər gün gəh bu rayonda, gəh orada, gəh burada, yəni bacardığım qədər əlimdən nə gəlir işlər görmüşəm. Və o valideynlərin biz gedirdik, söhbət edirdi, Akim əlim bilir. Həmən o valideynlər deyirdi ki, hacı, siz belə söhbətlər edirsiniz, and olsun Allah'a elə bilir ki, bizim bir dənə dünyasında yaşayan oğlumuz verdik, əvəzində bir belə millət bizim oğlumuz oldu. Yəni bu günləri xalq, cəmaat, insanlar nə qədər ki bu görsün, bunlar hamısı sizin oğlanlarınızdır. Sizin əzizlərinizdir. Yəni biz sizlərin həqiqətən də o oğlanlar ki canlarını qoydular Qarabağın yolunda, biz onların da, onların valideynlərinin də qarşısında baş əyirik. Yəni onlar seçilir və biz onlara da dəyər veririk. Və bu günləri babı kişi, Allah canı sağ olsun. Komandir müavinidir də, qələndarın. Bəli, bəli. Mənim yadımda. Yəni biz orada bilirəm. O vaxtı mən getdim onu çağırıb fermada. Gəldin siz orada orada Yasin var idi. Yasin hər dəfə qoyana getmiş. Bəli, Allah köməyi. Mən oğlum Yasin bu saat mənim qəlbimdə. Mənim oğlum üstündə gəlin Yasin oğlu. Siz də başsağlığı verdiniz. Üzr istəyirəm, o bizim vicdanı borcumuzdur. O öz yeridir. Bax yanalıdır. Baxın məsəl üçün. Görsünüz ki ata olaraq yanalıdır. Amma ona biz deyəndə ki, qardaş, sənin övladın ölmüyü, Allaha and olsun, sənin övladın yaşayır və yaşadır. Bu milləti yaşadan şəhidlərdir, canın qoyanlardır, bu millətin üstündə bu ordunu yaradandır. Niyə bizim 92-93-də biz vuruşanda, biz bir heylə orada nə qədər oğlanlarımız şəhid oldu, nə qədər dünyasını deyək, amma biz qələbə qazana bilmədik. Niyə? Vahid komandanlıq yox idi. Yox idi vahid komandanlıq. Yaşıqmət yox idi. Bəli, amma qəhrəmanlarımız var. Qəhrəmanlarımız çox idi. Hədsiz dərəcə idi. Amma vahid komandalar, amma bu günləri şükür olsun Allah'a biz buna nail olmuşuq. Yəni Azərbaycan dövlətçiliyini başımızın üstündə tutaraq Azərbaycan bayrağını. Yəni məqsədimiz bilir ki, hamımız əl-ələ verək Qarabağımızın tam azadçılığı üçün əyləşək. İnşallah. Və bu günlərdə burada əyləşənlər hər bir kəs ki işindən, gücündən, vaxtından keçib öz-özünə sual verir ki, mənə burada nə xeyir var idi ki, gəl. Məgər üzr istəyirəm, özünüzə götürməyin. Məgər bizim hər işimiz maddiyyətlə ölçülməlidir. Bu mənəviyyət bir duyğudur, mənəviyyət içdən gələn, ruhdan gələn bir istərdir. Yəni bura gələn hər bir kəs elə bilir ki, gəlir o bütün o şəhidləri, bütün o dünyasını dəyişənləri, bu günləri bax onlar yaşayan canlı şəhidlər. Yaşayır amma şəhiddir. Canın qoyubdur. Mənim də övladlarım, mənim də iki dənə oğlum müharibədə oldular. Üzr istəyirəm. Əgər bu günləri hətta biri Lotsik idi, göydə şey sürüldü oldu, nədir? Kobralarda. Biri səhət qoşunlarında. Yəni bu günləri əgər
onlar şehit olmayıblarsa, mən söhbət olur evde de deyirəm ki, o da Allah'ın bir qismətidir. Yani şehitlik her adama nəsib olur. Bak, söhbət bundan gelir. Mən bir daha her birinizə təşəkkür edirəm. Yani zəhmət çəkən, əziyyət çəkən burada hər bir kəsə. Bizim hər şey qardaş, vəhdətimizdən, birliyimizdən keçir. Bizim heç kimdən bir asılılığımız adımızda yox. Kimliyindən asılı olmayaraq, heç kimdən bizim başımızın üstündə Allah. Mən şəxsən özüm, belə deyirəm, özüm ruhaniyəm, şairəm. Üzül istəyirəm, özümdə zıl imam şeyçiyəm, əhl-i beytçiyəm. Yani bu xalq gözünü açıb, əhl-i beyt məktəbini görür, imam şeyin məktəbini görür. Gözümüz açmış Ağdanda. Gelirdik, məsciddə Aşura günü bütün rayonlar hamısı yığışırdı adama gəlirdik. Gəlirdik, onları yad edin. İmam Hüseyin Əleyhisselamın məktəbi bizə nəyə göstərir? Şücayəti, qeyrəti, mübarizliyi. Bu günləri bizim vətənimizin yolunda nə qədər bu məktəbin övladları dünyasını dəyişdi? Mənim yani, oğlum Murad'a oruç tuturdu, Murad'a. 2700 metri. Yani üzr istəyirəm, başı Allah onlara rəhmət eləsin. Başımızın üstündə Allah, qəlbimizdə vətən, vətənpərvərlik. Mənim hakim əlim bilir, ən böyük dünyada arzum bilsən nə olur? Din və vətən, ağlı bir cəmiyyət yaratmaq. Din və vətən, dinimizi də tutacaq, Allah başımızını və vətənimizi qoruyacaq. Nə dinsiz vətən yoxdur, nə vətənsiz din yoxdur. Bunlar hamısı bir yerdə, biz bir yerdə də bunu saxlayacaq və bunlardan ayrı olacaq inşallah. Allah razı olsun, çox danışmıram, biraz da danışanlar qızışıram, danışıram. Yani elə stilim budur, ya Allah haqqı, başqa cür başa düşmür. Allah köməyiniz olsun. Allah. Benim canımı qoymuşam, qardaşımı yemişəm, oğlumu vermişəm. Mənim anam da gedir, həbsdə yeməkdə pişirir, Şahbulaqda. 5-ci tap orada, Şirinəcəm batalıyor mənim anam. Bir de həbsdə yeməkdə pişirir, yanımda qiyaslılar gelir. Dedim, bunun anında, babası qiyaslıdır, bu bülmədi, bu uşaqdır. Mən istəyirəm ki, sizin partiyanın üzvü olam. Əlbəttə. Amma indi kimi olmamışam. Heç partiyanın üzvü olam. Partiya deyil, təşkilatdır. Təşkilatın üzvü olam. İnşallah. Fərqi yoxdur. Təhlət hanıma, Rəhim bəyə, Suray bəyə müraciət edir.